Mən almışam bunu. Mənim səndən xoşum gəlir. Ata, mən sizi görmək üçün çox darıxıram. Gəlib sizin balanız olun. Sizə Ofeliya. Demək onda Malik sağdır. Sən də bir dəfə onun oyuna gəlmişsən, ikinci dəfə gəlmə. Əgər şübhən varsa, hər şey bu ünvandadır. Yoxlaya bilərsən. Demək, bu ünvanda tutduğun ev düzüymüş. Baş sponsor Sopsan Boyaları. Ata Ocağı, 1 fevral, saat 21:55-də, Xəzərdə.